Əlilli gözəl qonaqlarımızla qarşılamaq üçün süfrəmiz hazırdır. Mən də hazıram belə də ki. Güllə çiçəklə gəlmişəm. Xoş gəlmisən. Təxmin edirəm görüm bu gül çiçək kimləndi. Zakir məni göndərməyib. Bizi sevən dostlarımızdan. Kimdən gəlib? Kim olduğunu bilmərəm. Çünki hər halda təbrik edirəm. Əsas odur ki, sən elə güldən də gözəlsən. Bayramı təbrik edirəm, Mehriban. Mən də ilk öncəliklə Azərbaycan xalqını, müstəqil, azad Azərbaycan xalqını 2022-ci ilini təbrik edirəm. Və bir tək bu illərdə deyil, bundan sonraki bütün illərimizə də azadlığımızı daimi qoruyaraq, ruzi bərəkətlə, əsas odur, can sağlığı ilə bütün illərimizi bundan sonra başa vuraq. Amin. Əziz tamaşaçılarımız, xoş gördük hər birinizi. Yenə doğma kanalımızda, yenə də evimizdə, eşiğimizdə biz 31 dekabr Dünya Azərbaycanlarının həmrəliyi gününü qeyd edirik. Əslində, bugün biraz bu qonaq qaram çoxdur, yəni qonaqlarım çoxdur deyə bizim prodüserimiz Mehriban xanıma bir xahiş elədim. Dedim, Mehriban xanım, dur gəl, bir yerdə qonaqları qarşılayaq, bugün bir yerdə, çünki birazdan görəcəksiniz burada nələr olacaq. O səbəbdəndir, Mehriban, buna görə mənə tək qoymadığını, həmişə kadr arxasında qalırsan. Dedim, bugün sənin o qəhrəmanlığı izləyicilərimizə görsün. Mən də fürsətdən istifadə edirəm, zəfər dolu yeni ilimizi təbrik edirəm və biz hər il Dünya Azərbaycanlarının həmrəylik gününü və digər bayramlarımızı qeyd edəndə bir arzu arzulayırdıq ki, gün o gün olsun ki, Qarabağımıza gedək, gözümüz yollardan yığılsın. Bəli, gün o gün oldu və biz bugün daha fərəhlə, daha sevinclə 31 dekabr Dünya Azərbaycanlarının həmrəliyi gününü qeyd edirik. Buna görə biz ölkəmizin Ali Baş Komandanına minnətdarlığımızı bildiririk. Məhz buna görə Allah şəhidlərimizə gəni-gəni rəhmət eləsin deyirik. Onların qanı, canı hesabına biz bugün Qarabağdayıq və qazilərimizə də doğrudan Allahdan şəfa diləyirik. Belə, hələ mən istəmirəm burada qonaq. Həmkarlarım da məndən bərabər olacaq. Vaqif Şıxəliyev bugün tələsir deyə bir mahnı oxuyub, deyir, mən tez gedirəm. İfası ilə dəvət eləyək bura. Ondan sonra mənim həmkarlarım və digər nəğməli qonaqlarımız studiyamızda olacaqlar. Vaqif, o gözəl nəğmənlə buyur, gəl. Gözləri ceydan, oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceydan, oldum o qara gözlərə heyran Öldürdü məni həsrəti hicran Ey nazlı mələk gözləri ceydan, oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceydan, oldum o qara gözlərə heyran Eşkim sənə əsir olub bilirsən özüm Bir yollarıma nur çilə qoyulsun yüzüm Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran
Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Öldürdü məni həsrəti hicran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Eşqim sənə əsir olub bilirsən özün, bir yollar mamur kimə qoyulsun yüzün. Mən bu ayrılığa gönlüm necə dözüm, mən bu ayrılığa gönlüm necə dözüm. Yar bu qəlbim əməl, həm də bir şirin sözün. Yar bu qəlbim əməl, həm də bir şirin sözün. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Bayram münasibətinə təbrik edirik və dünya Azərbaycanlarının həmrəyliyi gününü demək olar ki, bütün dünya qeyd edir. Buyur. Çox sağ ol Samir, var ol. Mən də salamlayıram bizi seyr edən dünya televiziya tamaşaçılarını. Qarşıdan gələn yeni münasibəti ilə ürəkdən təbrik edirəm xalqımızı. Gözəl, xoş, firavan günlər, bol-bol ruzu, bərəkət. Sülh əmin-amanlıq arzulayıram. Bakın, artıq illərdir ki, biz bu dünya Azərbaycanlıların həmrəylik gününü qeyd eləyəndə həmişə yanımızda olmuşsan. Bəli, mən həmişə... Ən azı bir 9 il var ki, biz tam səmini qeyd eləyirik. Bəli, ailəsinin yanındayım, çox istəyirəm bu kanalı. Hamıya böyük hörmətim var, başda Ramiz müəllim olmaqla. Təşəkkürlər. Var olsun. Burada əməyi keçən hər bir insana öz təşəkkürümü bildirirəm və sizlərin də yeniliniz mübarək olsun. Təşəkkür edirəm. Səni yola salaq bilirəm, bugün bir balaca işlərin çoxdur deyə səni yola salaq, rahatlıqla get və inşallah yeni ildə sənə yeni-yeni uğurlar, yeni-yeni nailiyyətlər arzulayıram. Amin, cümləmizə təşəkkür edirəm. Çox sağ ol. Buyur qardaş, sən git. Mehriban, mən əslində bura dəvət eləmək istəyirəm əziz tamaşaçılarımız. Bugün indi çoxlu qonaqlı qaralı olduğumuza görə mən doğrudan sənə minnətdarlığımı bildirəm ki, Mehriban xanım, adam evində qonaq qarşılayanda bir də görürsən, nə bilim, qıraqdan sən də durub nəsə hazırlayırsan. Məsələn, mən beləyəm. Evimizə qonaq gələndə mən də durub nəsə bir iş görürəm ki, hər şey mükəmməl olsun. Amma mən bugün burada indi fikirləşirəm ki, çox yorulmayacaqmışam. Çünki mənim burada həmkarlarım var, Dünya Televiziyasının doğrudan da əməkdaşlarımız var burada, sevilən simalar var burada. İbrahim Azərini mən istəyirəm dəvət edəyəm. İbrahim gəlsin, gəlsin və mənim işim biraz yüngülləşdi, sonra keçəcəm mən mətbəxə, görüm orada nə var nə yox. Bu, xoş gördük səni, təbrik edirəm. Elə bir çox uzaqlardan gəlir. Salamlayıram sizi, bayramınız mübarək olsun. Tamaşaçılarımızı salamlayıram. Bu artıq, bu gün dekabrın 31-i, yanvarın 1-indən 365 günlük səhifə açılır. Yeni hekayələr, yeni başınıza gələn ən xoş günlər olsun inşallah. O pis günlər olmasın. Bu 365 gündə
2 gün ola bilər biz, amma 363 günü siz deyib gülüb şadlıqsınız. Doğrudan belə baxanda belə deyək də hər birimiz insanıq. Və bayaqları verilişdən öncə də Zakir müəllimlə biz danışırdıq, bizim əməkdar artistimizdən. Bir də görsən, insanın bütün günləri xoş olmur ki. Əlbəttə. O xoşbəxtlik ki, xoş olsa da yaxşı yaşamaq olmaz. Bəlkə də yaxşı yaşamaq olmaz. Hə. Adam doğrudan başı gicərlənir. Artıq nə axtarıram, nə istəyirəm deyə. Nəsə olmalıdır ki, o yaxşı günlərin qədrini biləsin. Həqiqətən. Əlbəttə. Problemlər də yaşayırıq, elə işdə də, evdə də. Nə bilim, qayğılar da olur, bir də görürsən, şikayət edirik o qayğıların əlindən. Düzdür, belə böyük bir şükürlər olsun, problem yaşamadıq 2021-də. Mən düşünürəm ki, hər şey... Hətta uğurlu oldu. Problemlər 2019-da pandemiya ilə elə gəldi ki, 2021-də baş verən problemlər bizə heç nə gəldi. Elə gəldi. Pandemiyanın verdiyi o musiqiçiləri, aparıcıları, incə sənət adamlarının problemi, maddi cəhətdən problemdir. Musiqiçinin də aparıcının da pulu oradan çıxar. Ona görə 2021-də olacaq ən adi bir problem bizə adi gəldi. Elə adi gəldi, həqiqətən. Böyük problem kimi qarşılamam. İbo, sən buradasan, mən bir mətbəxə yön alım, gəl ürəyin istədiyi yerdə. Belə də ki, bugün bu verilişin aparıcısı mən deyirəm, ha. Yəni, sizi bura yığmaqdan məqsədim odur ki, bəh. Hə, başın da var. Hə, başa bax, bunu yaxşı-yaxşı göstərə bilirsən. Özün dəmləmişsən, sağmış. Yalan deyərəm, özüm dəmləməmişəm. Bu nədir? Hə, göstərim, bircə saniyə, özüm dəmləməmişəm. Mənə dedilər ki, dedim, 1 kilo düyü dəmləyim. Orada indi 1 kilo olmaz ya, çox olur. Çoxdur, yox, baş direktorumuz dedi ki, bu uşaqlar yeyib içən uşaqlardır. Sən 3 kilo elə. Axşam da mənə evdə deyirlər ki, 3 kilo. Bu da 3 kilodur. Xeyir şəhərin. Bilmirəm, şəfə deyəsən, burada montaj işləri var. 2 kilodur. Nəsə orada elə bir 1 kilonu götürüblər. Orada. Hə, valla. Valla bilmirəm, mən 3 kilo vermişəm. Baha, bu da qəşək onun qarası. Bizim şəfə xanım yoxdur, o yəqin orada montaj işləri aparıb. Olar da, axşam üçün onun nə desən çıxar. Hazırlıq prosesində nə desən olar. İbo, əsas odur, bugün yiyə biləcəkdir. Əsas odur ki, yiyə biləcək. Mən bilirsiniz nə istəyirəm? İstəyirəm ki, həmkarlarımın hamısı gəlsinlər, əyləşsinlər. Deyək, durublar orada. Hə, orada niyə durmuşsunuz ki? Elə bil ki, Amerikadan gəlmişsiniz, nə bilim, Hindistandan gəlmişsiniz. Gəlin, əyləşin burada. Deməli, Üz-üzə proqramının aparıcısı Könül xanım Həbib qızı buradadır. Hə, DTV aktual da var ortada. Könül, əyləş, ürəyin istəyirəm. Çarlinin mələkləri. Hə? Mən Çarliyəm, onlar... Kuraman xanım var. Könül, xoş gəldin sən, xoş gördük sən. Təşəkkür edirəm. Mən sizi, sizin simanızda olan bütün həmkarlarınızı, fərqi yoxdur, istər Dünya Televiziyasında çalışsınlar, istər digər qonşu kanallarda çalışsınlar, bütün jurnalist həmkarlarımızı, Dünya Televiziyasının daimi tamaşaçılarını ürəkdən təbrik edirəm. Artıq yeni il öz qədəmlərini qoymaqdadır. Sayılacaq saatlar, saniyələr qalıb. Qoy üzümüzə gələn il hər birimizə uğur gətirsin. Amin. Sevinc gətirsin. Qoy evlərimizdən körpə səsi gəlsin. Qoy qapılarımızdan vağzalı səsi gəlsin. Amin. Ən önəmlisi, Qarabağımızdan vağzalı səsi gəlsin. İnşallah. Çünki biz bunu çox gözləmişik. Həqiqətən də inşallah ki, Qarabağımızdan toylu büsatlı günlər hələ bundan sonra başlayır. Bütün məcburi köçkünlərimiz, qaçqınlarımız hamısı öz yurt yuvalarına gedəcəklər. Orada gözəl toylar, çal-çağırlar. Biz heç buralarda tapmayacaqsınız. Elə biz daima Qarabağdan səsimiz gələcək. Hərdən verilişi də apararsın. Hə? Hərdən verilişi də apararsın. Hə, gidin onlarda çəkilişlər edəyərik. Demək, mən bir həmkarım da buradadır, Xuraman xanım Aydın qızı. Dünya Televiziyasının səhəri bu gözəl xanımla açılır. Bugün də belə günəş kimi geyinib. Studiyama uyğun geyinmişəm. Düz eləmişsən. Quruş, xoş gəlmişsən. Xoş gəlmişsən, sabahınız xeyir olsun. Necəsən, nə var, nə yox? Bayramınız mübarək olsun. Yaşayam, sağ olun. Siz necəsiniz? Elə bir eşitdim ki, əyləş. Buyurun. Və elə bir əməkdaşlarımızdan eşitdim ki, işim var bugün, gələsi deyildin. Gözüm yolda qalmışdı ki, xay, hamı gələcək, Xuramdan gəlməyəcək. Təbrik edirəm, buyur. Sizi hazırlaşıb Quramı. Mən də təbrik edirəm sizi, bütün həmkarlarımı, bütün bizi izləyənləri. Hər birinə bir arzu edirəm, bərabərliyi xoşbəxt olaq. Yəni, bu 2022-ci il bizə uğur gətirsin, hər kəsə. Düzdür, indi biz acılı günlərimiz də oldu.
Yəni həm sevindik, həm ağladıq, amma buna baxmayaraq yenə də birliyimizi hər zaman insanlarımıza sübut etdi ki, biz azərbaycanlıyıq və bu gün də fəxr edirik ki, yaxşı ki azərbaycanlıyıq. Bəli, yaxşı ki azərbaycanlıyıq və dünyada yaşayan azərbaycanlılarımızı, bütün dünyadan bizi izləyən soydaşlarımızı hər birinizi salamlayırıq. Elə bu dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə biz onları təbrik edirik. Bayramımız mübarək olsun. Mübarək olsun. Belə deyirəm, mən əslində keçəcəm mətbəx, orada qəşəyən turşular, zadlar var. Onların yanına İbo bir baş vura bilər yora. Amma ölkəmizin əməkdar artisti Zakir, sevimli müğənnimiz, bəli, Zakir Əliyev də buradadır. Və əziz dostumuz. Zakir müəllim, gəlin. Buyur. O nəğmədə Könül xanım oynayacaq. Oynayacaq? Ay, oynana bilmir, bu da. O qədər siyasi verilişlər var. Könül xanım, bir yerə İbrahim demişkən, siyasi verilişlər aparmışsan ki, bəli, bəli. Əylənə bilmir. Oynayan da görmək istəyir, istəyir ki, oynayasan. Maşallah, gözəl də görsənirsən. Aha, buyur, dinləyək.
Darıxanlar üçün idi bu mənim. Darıxanlar, bütün darıxanlar üçün. Bu bəzən... Var, bütün darıxanlar bu 2021-ci ildə qalsın inşallah. Darıxsan kimsə var onun üçün darıxsa. Çağırırsınız da onu oxuduqca. Onu oxuduqca çağırırsınız. Niyə biz darıxmırıq? Yox. Bəzən hər gün gördüyün insan... Özü darıxmaq gecə 12-dən sonra gəlir. Nə məsələn? Niyə deyirəm? Nədirsə 12-dən sonra adama bir darıxmaq... 12-yə qədər işə gücə baş qarşılır. 12-yə qədər veriliş aparıram mən. 12-dən sonra darıxmaq. Darıxmaqlar başlayır. Valla ən sanaşaqlarımız. İndi Zahim mən bir də görürsən ki, lap hər gün gördüyün insan belə, ailə üzvlərindən biri, harasa gedir, başlayırsan onun üçün darab, bütün günün yanındadır da. Heç darab, yanında olan deyə it pişik kimi yola gelir. Gedən kimi darıxır. Gedən kimi darıxır. Sakin oxuyur mu aslında, baxın mənə, darıxıram. Biraq sakin mənə üçün darıxan. Nə bilirsən, sən üçün darıxan yoxdur. Niyə ki yox? Yaxındır zəhmət olmuşsam. Əlbəttə ki. Niyə ki yox, var? Var? Orada. Etiraf elə, etiraf eləyin. Niyə də darıxmasın? Bir adam kəşkin bilərdi ki, kim onun üçün darıxır? Çox adam da belə qürurlu deyə bilmir ki. Valla adam bəzən bilmir. O qürur var ha. O darıxanların evini yıxasaq. Hə, bir də görürsən ki, qürurdan insan var ki, bir üzə vermir o darıxanlar. Deməli, İbrahim istəyir ki, kim onun üçün darıxırsa, ona zəng vurub desin ki, darıxanlar. İbrahimə deyirlər, narahat olun. Deyirlər. Bəs deyirsiniz, qürur. Yox, var da belə. Sən məsələn, kimsə üçün darıxanda yığıb deyirsən ki, sənin üçün darıxanlar. Yox, yox, demə. Adam, mən sömələ deyə bilmərəm. Bilox belə doğma balam olsa belə. Samir, sən üçün darıxsan, mən zəng eləyim deyəcəm Samir. O da olmayacaq. Darıxıram sən üçün. O da olmayacaq. O da olmayacaq. O da olmayacaq. Bana darıxırsın. Davam edirik əziz tamaşaçılarımız. Deyirəm ki, görüb İbrahimlə Xuraman hardan bilirmişlər ki, mənim nağıl tortundan xoşum gəlir. Bəli. Onun üçün də gətiriblər. Sağ olsunlar, həqiqətən. Təşəkkür. Ən çox sevdiyim tort nağıl tortudur. Bəli. Əslində, bayram günlərində, indi biz uşaqlıqda da, abşeron tortu idi, bir də nağıl tortu idi. Gözləyirdik ki, bayram olacaq, tort olacaq. İndi amma maşallah olsun. Hər gün yeyirik. Hər gün tort yeyirik. Bəlkə də ona görə də o belə şey dadı duzu qalmıyor bir tortlarımızın. Amma nə qədər də çox tort olsa, çoxunun adı yadımızda qalmır, amma nağıl tortunun adı əzbər bilinir. Elə tort qədər şirin olan bir xanım buradadır. Mənzurə Musayeva, bizim sevimli müğənnimiz. Popülər müğənnimiz, dostumuz ifası ilə istəyirəm gəlsin, proqramımıza bir gözəlliyi qatsın. Mənzurə xanım, gəlin, bayramınız mübarək olsun. Soruşuram sen her gelip
olsun. Bu günlərdə hamımızın üzü gülsün. Neyin necəlim deməyəsiniz. Amin inşallah. Nə deyəsiniz ki, Allah təala mənə bir balaca can sağlığı, bir də ruzu. Amin. Amin. Əla. İbrahim nəsə fikirləşməsin, bir sualım var Həzrət Hanımla. Mənzurə o müğənnilərdəndir ki, hər zaman verilişdə açıq fikir olur. Mənzurə, bir səndə bu şam ağacının ən yüksəyində nə deyilir? Ulduz. Ulduz. İndi bugün bizim ulduzu oğurlayıblar, yoxdur. O ulduz... Ha, buradan başlayırıq, oyuncaqlar açır. İndi burada müğənnilərin şəkilləri olsa, Mənzurə hansı hissədə olur? Konechno, burada. Bəli! Mənzurə, doğrudan özü bu orada hiss edirsən. Bəli. Və buralar, bəs burada kim olar? Bu görünməz hissədə kim olar? Bəs burada. Orada kim olmalıdır? Müğənnilərdə. Belə adamlar var ki, orada olasın. Asıl, asıl. Görünməsin, özü o tərəf olsun. Heç kim görməz. Var ki, o 200-dülər var, ha, 300-dülləri. Onlar da burada olmalıdır. Bəs Şaxta baba qarqız kim olmalıdır? Vay, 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 vay. Onlarla sonra olmalıdır. Bəs şovbiz nəsin Şaxta babası qarqızı kim olur? Kim ola bilər? Bizdə. Hə, Azərbaycan. Kim ola bilər? Kimi görürsən qarqız? Əlimiz deyir, qırlov bizə çatmış ki. Va, bizdə Şaxta baba inanmıram, nəsə yapışmış Şaxta baba. Şaxta baba yalnız. Laplandiyada olar, hə? Bəs qarqız? Qarqızımız da bilir. Buradan yaraşdırmır. Sizdən buradan gəlsin. Axı, gəlirlər olar. Öndə əlimizdə olan vasitələr var da. Öndə oldu, olmadı. Oradan gətirə də bilərsən yani. Onda sən... Hər şey puluna minnət bir şeydir. Deyə bilər ki, Mənzurə xanım, ilin qarqızı ilə Şaxta babasını təyin elə. Yəni, kimi görürsən bir rejissor fikri ilə? Şaxta baba. İbrahimi görürsən? Qarqızım gözə baba. Qarqızdadır. Kim? Xurama. Oturub orada Xurama. Mən. Qarqız. Qarqız yoxsa? Qarqız. Xuramanın qızı. Sən istəsən o qarqız ola bilər. Yəni, sənin ürəyin düz olsa o qarqız ola bilər. Ola bilər. Otur orada. Mənzurə xanım, siz gəl əyləşin, çünki siz bizim daimi evimizin sakinisiniz. Birazdan sonra plov qazanaşdı zat, hamısı birazdan olacaq. Hörmətli tamaşaçılarımız, sponsorlarımıza təşəkkürümü bildirmək istəyirəm. İlk olaraq oynaq ağrıları və revmatizm xəstəliyindən əziyyət çəkən insanlarımıza təqdim etmək istəyirəm Artex-NF-i. Artex-NF qığırdaq toxumasını qidalandırır, qlikozimin, naftalan yağı və xüsusi müalicəvi bitki ekstratları ilə zənginləşmiş unikal vasitədir. Bütün apteklərdə var, hətta zədələnmiş qığırdaq toxumasının bərpasını sürətləndirərək hərəkətliyini rahatlaşdırır. Bütün apteklərdən xəbər alın. Təşəkkürlər. Təşəkkürlərim olacaq Milan VIP Hospitalına. Bilirsiniz ki, Milan VIP Hospitalında həkimlərin qəbuluna 25% tibbi müayinələrə 20% indirimlər var. Bakıda Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1/21-də yerləşir. Təşəkkürlərim olacaq King Məişət Avadanlıqlarına. Sədərək bazarında 19-cu sıranın girişində yerləşən King Məişət Avadanlıqlarında hal-hazırda 40-50% indirimlər var. Fürsətdən istifadə edin və gedin bu indirimlərdən yararlanın. Mənim xüsusi minnətdarlığım olacaq Patron tumlarına, Patronun pantiyonuna və fantastik çeşidləri artıq supermarketlərin hər birində var. Bayramla əlaqədar olaraq Patron məhsullarına xüsusi indirimlər var, marketlərdən xəbər alın. Üçü bir yerdə xalçanı 150 manata təqdim edir Merinos Xalça Dünyası. Bəli, bəli, tüllər, pərdələr 5 manatdan başlayan qiymətlərlə sizə təqdim olunur. Almaq istəyənlər buyursunlar, Sədərəyə gəlsinlər və Sədərəkdə Merinosun topdan satış bazasında mütləq mənada bu alış-verişdən yararlansınlar. Mənim təşəkkürlərim olacaq kimə? Mangalüstü restoranına. Mangalüstü restoranında məhz bu axşam 31 dekabrda çox möhtəşəm bir şov olacaq. Getmək istəyənlər öncədən yerləri bron eləsinlər. Minnətdarlığımı bildirirəm. İstanbul Senator kombilərinə ayda 100-150 manat ödəməklə sizin evinizə pulsuz çatdırıb, pulsuz quraşdırdığımız Senator kombilərindən sizlər də alın istifadə edin. Sponsorlarımızın hər birinə ayrı-ayrılıqda minnətdarlığımızı bildiririk və bir daha səslənirik ki, bayramınız mübarək olsun. Əziz Azərbaycan xalqım, Azərbaycan millətim, sizin hər birinizi qarşıdan gələn yeni il münasibəti ilə və eyni zamanda dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm.
Mənə verilən fürsətdən istifadə eləyərək, mən bugün gözəl gündə, gözəl gün ona görə deyirəm ki, biz artıq yeni ilə, yeni uğurlarla, yeni qələbələrlə, əsrim mən deyərdim qələbəsi ilə qədəm qoyuruq. Çünki 30 ilə yaxın idi ki, yağı düşmənlərin əlində olan torpaqlarımızı artıq biz Ali Baş Komandanımızın rəhbərliyi altında, müzəffər ordumuzun qeyrəti ilə, qeyrətli oğullarımızın qeyrəti ilə azad elədik. Azadlığına qovuşdu bizim torpaqlarımız. Yəni, bir azad nəfəs alalı artıq biz yeni ilə qədəm qoyuruq. Bu münasibətlə mən Ali Baş Komandanımızı, İlham Əliyev cənablarını, onun gözəl xanımı, Mehriban xanımı, bütün müzəffər ordumuzu, generallarından tutmuş sıravi əsgərlərinə qədər hər birini, xalqımızı, dövlətimizi, millətimizi, ölkəmizi, bütün türk dünyamızı, bugün bizə bu ayaqda durmağı hədiyyə edən gözəl evlatlarını, bizim azadlığımız, torpaqlarımızın azadlığı uğrunda pay verən şəhid analarımızı, şəhid atalarımızı, şəhid balalarımızı, gözü yollarda qalan şəhid xanımlarımızı və eyni zamanda Allahın verdiyi nemət olan şirin canlarından, azadlığımız uğrunda, torpaqlarımızın xain düşmənlərdən azad olması uğrunda canlarından pay verən qazi oğullarımızı təbrik eləyirəm. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan milləti, yaşasın bizim Ali Baş Komandanımız, yaşasın bizim müzəffər ordumuz, yaşasın bizim tariximiz, keçmişimiz, gələcəyimiz, yaşasın bütün dünya Azərbaycanlıları. Hər birinizi təbrik eləyirəm, hər birinizə xoşbəxtlik, sağlamlıq, gözəllik dolu günlər arzu eləyirəm. Arzu eləyirəm ki, üzümüzə gələn yeni ildə bir daha heç bir ailəyə gözyaşı qismət olmasın, heç bir kəs sevdiyindən ayrı düşməsin, gözü yolda qalmasın. Qoy 2022-ci il bizim üzümüzə daha uğurlarla gəlsin, daha gözəl nailiyyətlərlə gəlsin. Yaşasın xalqımız, yaşasın millətimiz, yaşasın dövlətimiz, var olsun türk dünyamız. Biz Respublikamızın əməkdar artisti Yusif Mustafayevi dəvət edək ifası ilə. Bəli, ifası ilə buyursun Yusif müəllim, gəlsin. Buyur İsmət.
Çönü xanım, Mənzurə xanım, Xuraman xanım. Mehriban xanım. Mehriban xanım, belə İbrahim. Sonra Samir. Hamıza deyirəm, xalqımızın, millətimizin yerli mübarək olsun. Və dünya Azərbaycanlılarının həmrəli günü münasibəti ilə bütün xalqımızı, millətimizi qalib Azərbaycanımızın bu yerli mübarəkə təbrik edirəm. Eşq olsun. Mənim oxuduğum bu mahnı ki vardı, bunu mən sizin Füzuli torpağının balası, ruhu şad olsun Razım Paşayevin. Həm sözləri onundur, həm musiqisi onundur. Deyir, ömrümüzün yollarında nə qazandıq, nə itirdik, nə qədər qurban verdik. Elə bu 2021-ci ildə gördünüz, nə qədər insanlarımız dünyasını dəyişdi. Üzü qara olsun pandemiyanın, üzü qara olsun koronanın. O cümlədən sənət adamlarına nə qədər bizim karifelərimiz yetdi. Ona görə mən bu mahnı özümə borc bilirəm ki, nə qədər imkanım varsa bu mahnı mən oxuyacam. Çünki bu nə toy mahnısına oxşamır. Ancaq qoy mənim o dünyasını dəyişən sənət yoldaşlarımın buradan ailələrinə baş sağlığı verirəm. Onların xatirəsindən mən mahnı oxuyuram. Həm hər oxuyanda bütün o dostlarım lent kimi gəlin mənə gözüm qabağına kesirlər. Halımızı bile kardeş halımızı.
günleri güne bakmışım, güneyimizi çok sıkmışım, senin için darıkmışım, gözü yaşımızı sile kardeş, keder oldum elimizden düşmür adı. Bu 2023-ci il xalqımıza, millətimizə, dünyamıza dəyərli bir il olsun. Bu bütün müşkillərimiz 2001-də qalsın. Heç vaxt anaların, bacıların gözləri yaş görməsin. Amin. Həmişə sevincli olsunlar və həminin millətimiz, Azərbaycanımız, yenilimiz mübarək olsun. Hey!
sən elə belə bilmə. Sevdim səsəni ölümünə sevərəm. Sən məni elə belə bilmə. Ölmək nədir ki, desən ölərəm. Məni sən elə belə bilmə. Təşəkkürlər Mahrada. Məhərrəm Astaraldan, İsmail Əlizadədən bu gözəl aranjmana görə təşəkkür edirəm. Var olsunlar. Təşəkkürlər. Mənzulə xanım, gedin orada tortunuzu yiyin. Mervan xanım, bizim proqramda indi layihəmizin prodüsorsan, ona görə bilirsən, mən elə insanlarımız var, elə sənətkarlarımız var ki, onları doğrudan da diqqət mərkəzinə saxlayıram. Demirəm hamına, amma doğrudan o insanlığı, xarakteri, mənə xoş olan, mənə doğma olan insanlarımız var. İstəyirəm ki, onlar daimə üzdə olsun. Bayaqlar Yusif müəllim bir arayış verdi. Dedi, İlkiağa Şahbazov illərin oxuyanıdır. Deyir, o toylarda olanda biz həsrətlə baxırdıq ona. Və bugün sağ salamatdır. Teymur əmini itirdik, həqiqətən çox üzüldük. Həm o cənub bölgəsinin, xüsusilə Cəlləbat torpağının bir axsaqqal ifaçısıdır. Uzun illər, belə deyim də, fəaliyyətdə olan, askonsertdə çalışan müğənnilərimizdən olub, dövlətimizə xidmət edən ifaçılarımızdan olub İlkiağa müəllim. Bugün də bu 31 dekabrda bizim evimizdədir. İfası ilə dəvət edək. Gəlsin İlkiağa müəllim. Uzak tutma sen eşkimi
yox deməsən. Yox, yox, yox deməsən. Yox, yox, yox deməsən. Yox, yox, yox deməsən. Yox, yox, yox deməsən. Bax səni, bax səni, sevəlisi, sevəlisi, sənlə qulaq qoşa bilir. Məhəbbət, məhəbbət, məhəbbət deyildir ki, deyildir ki, yox deməsən, yox deməsən. Hər sözündə qalır xoşbəl, eşq bir naxır. Zərbəxtədə yox deməsən, yox deməsən. Yox, yox, yox deməsən. Yox, yox, yox deməsən. Yox deməsən, yox deməsən. Yox, yox, yox deməsən. Yox, yox. Əziz tamaşaçılarımız, doğrudan da mən istəyirəm, bilirsiniz nə istəyirəm? İstəyirəm ki, bu 31 dekabrda bir gözəl selfie çəkək. Necə olar? Yadigar qalsın da. Çəkək də çəkək. Həqiqətən, yadigar qalsın. Mehriban bayaqdandan özünü öldürür ki, Samir, selfie çəkmədin, nə bilim, nə olmadı? Mən dişimdə, elə ki, mən dişim. Sən də dişim, sən narahat olma. 2, 3, 1... 200. Getdik. 3, 2, 3, 1. Doğrudan, uşaqlar... Amir, sənin müəllimləri də var. Müəllimlərimi. Yenə 2, 3, 1. Uşaqlar, doğrudan harada olasınız axşam? Bax, bugün axşam da, artıq bu il saat 12.00-dan artıq biz keçirik. Niyə deyirəm ki, gələsən o da? Bilmək istəyirəm ki, məsələn, harada olasın? Harada olasın bu axşam? O adam bir yer var, orada aparıcı kimi səhniyə. Aparıcı kimi səhniyə çıxasın. İbrahim, ümumiyyətən, mən də neçə illərdir ki, yeni ili, belə deyim də, evdə qarşılamıram, evdə olmuram. Düzdür, bizim işimizin adı odur ki, çöldə oluruq, 5-3 manat çörəyimizi qazanırıq. Amma evdə yeni ili qarşılamaq yaxşıdır, yoxsa hansısa bir məkanda, restoranda? Hansısa bir məkanda? Doğrudan? Evdə, bilirsən, aşı yedin, qutardım. Bugün aşı da burada yezib, dedin. Əsas o aşı yeməkdir. Aşı kimlə yeməkdir vacib olan? Valla da. Əzizlərimizə deməli evdə olur. Bugün artıq sən övladlarla, belə deyək də, dünən getdiniz, gəzdiniz, dolandınız. Bugün də artıq... Plan əvvəldən elə idi yəni. Gözəl plan qurmuşsan. Samir, sən özün harada olasın? Mən özüm də evdə olmayacam, evdə olmağa... Samir artıq illərdir ki, evdə deyək. Evdə deyiləm. Mən də evdə olmayacam, təbii ki, hər il, deyəsən, keçən il bir dəfə evdə olmuşdur, nəsə alınmamışdı. Olur arada ki, bir də görsən, iş olmur, adam onda evdə olur. Amma insanın əsas odur ki, sevdiyi insanlarla bir yerdə olmaq, sevdiyi insanlarla o ili təhvil verib, ili təhvil almaq çox gözəl bir hissdir. Məsələn, kəşkilər dediyimiz şeylər olur. Deyirəm, kəşki, məsəl üçün, anam sağ olsaydı. Bu ildə onunla bərabər qarşılayardıq, oturub gözləyirdi məni. Həmişə ki, gəlim tədbirdə görürdüm yeməklərimə qədər düzüb stolun üstünə ki, bilir ki, işdən gəlim. Səhər tezin saat 6-da da gəlsəydim tədbirdən. Gəlirdim ki, oturub mənim gözləyib ki, bayram yeməklərindən mütləq yeməlisən. Ona görə əziz tamaşaçılarımız, sevdiyiniz insanların əllərindən bərk-bərk tutun və acısı ilə, şirini ilə, pisi ilə, yaxşısı ilə, valla insanın doğmasından əzizi yoxdur.
Əsəbləşməyə hamımız əsəbləşirik, küsürük, barışırıq, dalaşırıq. Həyatın gözəlliyi budur əslində. Amma əsas odur ki, istənilən məqamda bir-birinin yanında olursan. Bir-birinizin əlindən tutursunuz. Bax, ən önəmli məsələ odur. Könül, sən yəqin ki, evdə olacaqsan. Mən 30 bu saatlar döyünənə qədər evdə olacam. İndi sizin efir qutarandan sonra bizim efir başlayır. Qonaqlarımız gələcək. Çox gözəl bir veriş, belə deyək, ssenari qurmuşuq. O ssenari əsasında da verişə televizyon tamaşaçılarına təqdim edəcəyik. Və veriş bitdikdən sonra gedəcəm evə, çünki mənim igidlərim evdə məni gözləyir, əsgərlərim evdə gözləyir. Zaurla, Fəridimlə birgə olacam. Təbii, bizim süfrəmiz açıq olacaq. Kim istəyir gələ bilə? Əlbəttə. Bilirəm ki, evdə qonaqlarımız da olacaq. 12 tamamı vurduqdan sonra isə hamımız bir məkan var, ora gedəcəyik. İstəmirəm onu buradan efirdən reklam olsun. Olmaz, reklam olmaz. Bəli, olmaz. Ona görə də hamımız məhz o həmin məkan. Amma 12-də biz evdə olacaq. Çünki istəyirəm evdə bir işığım yansın, istəyirəm hamının evində işığı yansın, şamı yansın, süfrəsi bol olsun. Elə bu əziz gündə, yeni il günü, yeni il yaxınlaşır, həmrəlik gündə istərdim elə hamının evində işığı yansın, süfrəsi bol olsun, qoy qapımızı döysünlər. Nə bişir, mən nə bişirəcəksən bax bu günləri? Açığı deyim, büşdüşlə aram yaxşıdır, amma vaxtım olanda. Bayramdır, bugün nəsə bişirməli səndə. Mütləq, mütləq. Amma bu işdə mənə dəstək olan insanlar var. Onlarla köməkləşirik, nəsə hazırlayırıq. Misal üçün, mənim əzizim, mənim xalam qızı Minaya xanım çox gözəl salat edir, nar salatı. İnarsız onu yedikcə yemək istəyirsən, çox sevirəm. O, xüsusi olaraq mənim üçün nəsə o salata hazırlayacaq. Hansıdır o, nanəli duzlu olan, yoxsa sosi? Yox, nanəli duzlu deyil. O, mən inşallah bir dəfə xayiş eləyərəm Minaya xanımdan. O bir dəfə hazırlayar, məhz bizim Dünya Televiziyasının əməkdaşları üçün yiyərsiniz, çox sevəcəksiniz, çox bəyənəcəksiniz, inanıram, çox dadlıdır. Xuruş, sən harada olasın? Balalarla bir yerdə. Mikrofon gətirəm. Açıq bu mikrofonu xuramam. Əslində, mən demək istəyirəm ki, dekabrın 31-i mənim atamın ad günü olduğuna görə biz həmişə o günü çox səbirsinə gözləyirdik yeni ildə, çünki onun başına yazan süfrəsini. Amma atom dünyasını dəyişənə heç biz 7 il keçirtmirik. Hərdən uşaqlar baxıram ki, istəyirlər, amma özümün asıl olmaq keçirtməmişəm. Amma bu il onlara söz vermişəm ki, inşallah yeni evimizdə gözəl bir süfrə açacağım. Uşaqlarımı, dostlarımızı həmin o süfrə başında gözləyirəm. Bu il, yəni bu gündə? Hə, nə gözəl, inşallah. Yeri gəlçə, söyləyim ki, yanvarın biri mənim qardaşımla doğum günüdür. Aman zaman bir qardaşım var, evinin doğum günüdür, sabah. Biz yəni 2 gün bayram edirində, Emilin ad günüdür. Yeri gəlmişkən onu deyim ki, mənim yanvarın biri sənətli sübutdadır. Doğrudan deyilsən? Valla. Hə, biz sabah... Dekabrın 29-u, yəni doğduğum gündür. Amma sənətə yanvarın biri qeydir. Nə gözəl. Mən 2 gün qeyd edirəm. Mənim ad günümü qeyd elədik, amma yanvarın biri bir də qeyd edir. Hə, İbrahim, doğrudan ayın biz 28-i sənin ad günü nə gözəl qeyd elədik. Çox möhtəşəm idi. Əsas odur ki, kollektivi bir araya topladın. Hətta elə bilirlər, biz küsülüyük, biz orada da. Doğrudan. Barışdıq da. Bir şey söyləyim, qoy tamaşaçılarımıza. Bilmirəm nədəndirsə, mənə bəzən görürsən, qohumlarımızdan da deyirlər. İndi çox belə ünsiyyətdə olduğum insanlar azdır. Mənə deyirlər ki, İbrahimlə küsülüsən. Deyirəm ki, yox. O günlər təsəvvür ki, getmişəm özümə mağazaların birindən alış-veriş eləmək, belə yüngülvari geyim filan alırdım. Orada da oranın müdürü diyorsa, ona görə, o sözünə görə daha getmirəm ora. Gəlib orada alış-veriş eləyənlərin içində mən bilirsən, bəyə siz İbrahimlə küsülüsünüz, dedim ki, yox, onu kim deyib ümumiyyətən? Bir gün birlikdə gedək. Hə, bir gün birlikdə gedək. Valla, niyə küsülü olmalıyıq? Bilsən nəyə görə, nədən iləri gəlir? Qəbullamamaq səbəbini, açıqlamamaq səbəbini, heç olmasa dekabrın o süpür tam səmmi ol. Bəlkə də İbrahim. Bəlkə də ondan iləri gəlir ki, elə bilirlər ki, bu nəğməli dünya verilişindəsə sən məhəmməlimdən almışsan. Və yaxud, nə bilim, bəlkə elə bilirlər ki, kanalda gözləri illərdir mənə öyrəşib. İndi sən Dünya Televiziyasında... Sponsorlarımı aldım. Yox, elə fikirləşirlər. Yox, bəlkə, nə bilim, nə fikirləşirlər, sizin də tamaşaçıların fikirlərdir, hörmətdən yanaşdır. Nə olar, siz dalaşın da, mən də üz-üzə... Heç vaxt biz dalaşa bilməyik. Bir ölçü götürüm. Heç kim bilməsə də insanın daxilini, yəni heç... Mən deyilə nə qədər özümü belə burada tərifləyim və yaxud İbrahim burada özünü tərifləsin,
bəzək düzək versin. Hətta belə bir söhbət Mehriban xanımın da yanında olubdu. Mən Allah şahidim Mehriban xanım özüdür. Mən demişəm ki, İbrahim məni çox istəyir, mən də onu çox istəyirəm. Həqiqətən bu bir olub ha. Yəni bax Allah şahidsə Mehriban. Başqa cür olubsa sən indi çox istəyə bilərsən. İbrahim səni çox istəyirmi? Hə? Mehribana da şifəli qalıb. Mən orada belə İsrail dedim, mən İbrahimi çox istəyirəm. Mən deyir, bilirəm, deyir, sən İbrahimi çox istəyə bilərsən. İbrahim də səni çox istəyir. Deyirəm, çox istəyir. İbrahim buradadırsa, demək, hörmət edir, çox istəyir adamda. İbrahim reyting və verilişlərdə olur. Hə? Hə? Reytin sizlərə gəlir, reytin qata bilərəm, narahat olma. Bu da kəsir. Bu da yaladı. Çox, Aycan. Eşidirsən məni. Aycan. Amma bir şey etiraf edəcək, küsmüşdür. Küsmüşdür. Dekabrın 31-i denən bunu. 2021-də denən 2022-yə qalmaz. Hə, biri siz... Küsmək deyil, o intimək. Yox, mən sənə... Bir dəqiqə də Mehriban xanım, həyatına... Prodüseriyam da mən danışmalıyam. Bilir, nə də var? O həyat sənə... Belişdən qıraq əliyin onu. İbrahim, sən onu bilirsən, həqiqətən içimdə bir incili, belə böyük incili var idi. Aha, ürək döyüntüləri. Hə, ürəyimdə böyük bir incili vardı. Bu, nəğməli dünya, Allah Nofer qardaşıma da gəni-gəni rəhmət eləsin. Allah rəhmət eləsin. Ürəyimdə bir incili vardı. İnsan, bilirsən, o daha yaxın bildiyi, daha əziz bildiyi insanlardan ki, mənim nəyimə lazımdır, mənim üçün önəmli olmayan adamdan inciyim, küsüm. O adamdan inciyib, o adamdan küsürsən ki, doğrudan o sənin üçün dəyərlidir. Hə, bir incikliyim var idi. O incikliyimizdə, sağ olsun, baş direktorumuzun otağında üzbəüz oturduq. Çox rahat bir şəkildə aradan qaldırdıq və mən incikliyik, amma haqlıydım da. Sən özün də mənə dedin ki... Gəl, bu şərəfdən bir dənə oxuyayım, onu soxuyabilirsin. Samiri bağlısını verin. Burak, geri gəlmiş ki, onu deyim ki, vaxt vardı, o məndən incimişdi, amma bilmirdim niyə incim. Niyə? Yenə də baş direktorun kabinetində, otağında... O yadımdan çıxı amma. Aha, mənim amma yadımdadır. Çox gözəl yadımdadır. Yaxşı o baş direktor var, yoxsa? Onun otağında nələr baş verir, nələr. Məsələ, sülh yolu ilə öz həllini tapdı. Orası yanımda qalmayıb, könül vallaha. Bəli, birinci studiya, yadına sal. Bizim görüşümüz. İnan səmiyyətimə yadımdan çıxıb. Nəkinin adamdılar, hə? Hə, mən yadımdan çıxıb. Bak, o məsələ, ümumiyyətcə elə biləm ki, belə bir şey olmayıb. Amma hə, İbrahimi təzə istisi. Soymuyub. Ona görə yadımdan çıxmayıb. Amma bütün küsürlər bağırışsınlar, hə? Ne oxuyursan? Mahnı oxuyur, hə. Mən deyim, niyə oxuyursan, niyə oxuyursan? İbrahim, mən deməli... Səsin var, səs olmayanlar oxuyur apardı. Sən niyə oxudun? Hə, mən niyə oxudum deyim sənə. Çünki yaxşı toylar aparsan, Azərbaycanda o toya gedən afarcılarda belə say seçmələrdən sənə. Hə, 5-6 nəfər var, onlardan da biri belə çıxmasan. Şeirvi deyə bilirsən, yaxşı toy aparabilirsən, şov qədər. Niyə oxudum, mən oxudum? Hə, niyə oxudum, mən sənə deyim, oxudum. Hə, oxudu oradan. Hə, valla səsim də var. Oxuya bilməsən də, bəlli mi nevdə ör gedəcəksən? Bizi ustad evdən. Ustadın Səbilə xanım da buradan salamlayırıq, bayramını təbrik edirik, öyrədəcək səni. Niyə də olmasın? Əslində, mən 5 il İncəsənət Universitetində deməli, rəhmətlik İslam müəllimdən muğam dərsi almışam. Mən istəyirdim ki, ifaçı olum, həqiqətən. Valla, sonra həyatda qismətdir, bir də gördüm, Məncə, həvəsim qaçdı oxumağa qarşı, bəlkə də qorxdum o dönəmlər. O dedir, belə olur, elə olur. Nəsə, mən aktyor... Amma yaxşı ki, mən... Aktyor kimi? Bu sahəyə getirdim. Allah təala yönəldi, gətirdi bura, amma yenə də oxuyub gözümün qurdunu öldürürəm. Verilişimə rəng qatmaq üçün. Bəzən məclisə gəlirlər, mənə bilir ki, Samir müəllim. Məsələn, durun, o deyir, mən bura oxumağa gəlməmişəm. Bəs deyir, niyə efirdə oxuyur? Qardaş, mən bura aparıcı gəlmişəm. Hə, mən verilişimə rəng qatmaq üçün oxuyuram. Oxuyan həmkarlarıma da buradan salamlar. Mətbəximizə nəsə girib elə bir. Nəsə girib? Nə girib? Hə, baxım görüm yeməyimiz nə yerdədir. Yeməyimiz bəh, Bu plovun iyisinə bura kimlər gəlib? Siz biləsiniz burada kimlər var. Bilmirəm hələ mənə bu plovdan çatacaq, çatmayacaq. Aşk arasına baxı. Sadə və gözəl. Bir dənə onun qarasına baxa bilərəm. Qarasına bu dəqiqə baxarsan. Qoy oradan nimçə götürür. Samir, gətir yiyək də nə olar? Axı bizim verişdə başlayacaq. Kələm dolmasına çiri bu aşk. Doğrudan. Hə? İbo. Sən orada qarası ilə məşğul ol. Bəh. Doğramışıq, biləm onu təkdim. Mehriban, zəhmət olmasın ki, bu plovumuz təqdim edir, mən bir turşu da çıxardım özüm üçün. Plovunki turşudur, bayramda nə yeməyi olmursa olmasın,
Bir aç Müşfiq onu qəşəng-qəşəng görsətsin. Bayramda nə yeməyi olmursa olmasın, yəni nəsə olmaya bilər. Amma, maşallah, mətbəximdə də hər şey var. Bir qızın cehizini almışam. Bir dənə gəlinin çatmır, onu da inşallah alırız. Hə? Bir dənə gəlinin olur. Hə, buyur. Bugün məkməkdə kişilər rəhbəri edir. Plovinki turşudur, əziz tamaşaçılarımız. Biz dədə-baba qaydası ilə turşu... Qardaş, çıxarda bilmirəm bunu. Qardaş. Bir saniyə. Yəndə hamıdan çox yiyəcəm, hə, bununki burada. Əli, qız adı və hər şey. Bax, bunu belə elədin. Öyrən də. Bax. Koşan çınarlar şahit oldular bizim o ilk keşkimize. Göydeki kuşlar nağme koştular bizim o ilk keşkimize. Bəli. Hə, bu da mahnımız İbrahim. Deyirəm, mətbəxtdə bugün rəhbərliyi kişilər
Eləyirlər. Bəli, bəli. Gördüm yaman otumusan, yeri rahatlamısan ona görə də. Uşaqlar gəlin tez yeyək, onsuz da çəkiliş bitəndən sonra bu yeməyə bizə qoşulmaq istəyənlər çoxdur. Çoxdur. Və mən fürsətdən istifadə eləyirəm, əziz tamaşaçılarımız. Dünya televiziyasının rəhbərliyi başda olmaqla çox hörmətli Ramiz müəllimi, Respublikanın əməkdar jurnalisti başda olmaqla bütün televiziyamızda çalışan, məsul vəzifələrdə çalışan, ondan sonra kadr arxasında qalan bizim əməkdaşlarımızı, iş yoldaşlarımızı ürəkdən təbrik edirəm, onların ailələrini təbrik edirəm, doğmalarını, əzizlərini təbrik edirəm. Həmişə, belə deyim də, iş başında olsunlar sizin əzizləriniz. Qiyabi də tanısaq, indi çoxsunun ailəsini iş kollektiv olaraq belə qiyabi tanıyırıq. Çünki iş elə bir insanın ikinci evidir. Gəlir istər-istəməz evdən, eşikdən problemlərimizi danışırıq, xoş günlərimizi paylaşırıq. Gözümüzdə belə bir təsəvvür var ki, artıq hamısını tanıyırıq. Amma bəzən yaxından tanımasaq belə. Onların hamısını təbrik edirəm. Yaxşı ki, varsınız, Mehriban xanım, əyləşin. Qoşulursunuz təbriklərə. İbrahim, əyləş. Ən çox sevdiyim yemək plovdur. Hay can. Qaşığım o deyək, könül, bəlkə... Qoy könül çəksin, görüm, necə çəkir mənə. Aç, necə çəkir mənə. Bir axırıcı və qazdığınız quyunun dərinliyi neçə metr idi? Axırıcı və açıq bulur. Dostlar, çox yemək eləyə bilərdik əslində. Dedim, bayram axşamıdır. Belə, axşam da oturacaq indi evdə. İndi bir günüz yeməyimizdir də. Burada hələ görək nə inirik? Neçə saatdən sonra? Bəsli belə gəlir, hə? Bəsli. 10 saat var. Qarasını arana qoy da, yürəyim. Orada kameranın arxasında necə baxırlar belə. Kəş biz də orada olardıq. Söz aramızda. Narahat olma, ye xurama. Çatacaq. Sizə bir şey deyim. Plov həqiqətən də gözəl alınım. Mən özümü demirəm. İnanın səmimiyyətimə. İbrahim, qazmağından qoyun. Samir deyil, insanı qoyun. Qarasından qoyma. Niyə? Sən axı onda iki yeməyin dadını alacaqsan, niyə yemirsən ki? Baxın mənə dadına bax. İbrahim, qarası... Mən Allah belə gecindən versin, mən xəsə yasda pişirilən aşları çox. Yasda pişirilən aşları. Bəsdir, qardaş, bəsdir. Mən sən bir deyim də, o nəyə görə? Çünki o həm çöl ocağında pişirirlər çox vaxtı. Dadı ona görə yaxşı. İndi şəhərdə də sifariş eləyirlər, haradasa pişirtirib gətirirlər. İndi toy yeməkləri belə də ki, restoranlar özləri pişirirlər, amma o... Xeyr nəşər qardaşı da bu. Xüsusi olaraq pişib, bu sifariş deyil. Bu xüsusi olaraq pişib. Səhər 5-dən gəliblər, dəmləyiblər. Saat 5-dən? Hələ turşunun dadına baxacaq, bir nəfər özün yaman tərifləyir. Kimin turş? Cəhədə gətirər onu 100%. Burada bizim Şəfaq hanımız var. Turşunun şəxsən özü. Könül onun turşularının dadını bilir. Deyir, həmişə könül üçün də bağlayır. Sizə turşu bağlayırlar. Açığı deyim, əlimdən gəlmir onu eləmək. Şəfaq hanım deyir, mən bağlayıram axan şəkə önünü turşuları. Şəfaq hanım da köməkli eləyir, əsas bacım köməkli eləyir, sağ olsun. Ümumiyyətlə, bu qış tədarikini mən doğmalarım eləyir mənə. Hə, nə gözəl. Sağ olsun. Sən o bacarın yoxdur, o demək. Yox, açığı deyim, yox. Sən yemək pişirə bilirsən. Super. Yemək pişirə bilirsən də nədə? Məsələn, mən indi deyəcəm, güləcəklər, mən axşam evdə bulqu pişirirdim. Doğrudan. Valla. Hər evə bir Samir lazımdır. Sonra... Bilinçik pişirirdin ondan qabaq. Bilinçik super eləyirəm. 4-5 dənə yemək var ki, çox gözəl fast food yeməklərə hazırlayıram. Hansısa bir seriyada baxanda, verilişə baxanda, uşaqlar deyək ki, bugün biz kilomuz var, baxacaq ona. Nəsə onlar üçün fast food bir şeylər var. Bilirlər ki, mən keçdim mətbəxə, nə yalandan durum deyim, aş pişirə bilirəm, o yalan olar, onu pişirə bilmərəm. Onu da bacarsan neyini? Hə, dolma pişirə bilirəm, nə biləm, bozbaş pişirə bilirəm, elə şeyləri pişirə bilmirəm. Amma pişirdiyim şeyləri də mükəmməl pişirirəm. Doğrudan. Valla, elə hazırlayıram ki... Raman, öyrən. 10 barmağdan onun da yağlıysan. Həm təmiz, həm səliqəli, o belə demişkən, həm də kaliteli də, yəni hər şeyi özündə olmalıdır. Hazırlayıram. Özlə, çox vaxtı mən mətbəxə hansı hallarda keçməyə, bir əsəbi olanda, bir problemim olanda, elə biləm ki, stresimi ondan atıram. Məsələn, o günləri Mehriban. Bu arada Mehriban, niyə gəlib bilinçikləri qaparmırsan? Yadımdan çıxdı. Qaldıca, bir il keçdi. Yox, keçməyə. Gələn nə apararsın? Bir 100 dənə Mehriban üçün bilinçik pişirmişəm. Niyə? Keçən dəfə.
qalıb soyuducumuzda. Elə belə bişirdim. Sözün düzünü deyim, ətini o aldı, gətirdi. Qalan ərzaqlarını da mən hazırladım. Sifarişlə götürürsən belə? Sifariş verən olsa, hə, götürürəm. Məsəl üçün, kim evinə bilinç bişirdisə, bulqur bişirdisə, mən sifariş verirəm. Aşağıda telefonumuzu görürsünüz. Mən sevirəm süfrə zövqlə bəzənsin. Zövqlə bəzənsin. Allah ölənəz rəhmət eləsin, rəhmətli anam deyərdi ki, ola bilsin ki, yemək süfrəndə, belə deyimdə, yeməyin az olsun. Amma sən süfrəni elə gözəl təqdim eləməlisən ki, adi soğan çörək belə dadlı görülsün, belə süfrəni daha da bollaşdırsın, belə deyək. Siz onda zövqlə bəzirsən süfrəni? Mən... Məsələn, burada nə düzgün deyil? Burada böyük bir üzəri sözlük var. Burada çox şey düzgün deyil. Birinci o salat qablarından tutmuş, ümumiyyətlə süfrənin olmaması. Gəlin, açıqlamayaq da, açıqlasam, sonra Sabir deyəcək, niyə mən verişim dedim. Samirin verişi, yemək verişi olmadığına görə təbiidir. Safetlərin olmaması. Bunu boşqabını götürün qabağından. Mənim istəyənə baxı, toyğun budun qoyub qabağına. Mənim görə... Duş olsun. Əlimin buzu yoxdur. Toyğun geçən yerin qoyub qabağına mənim istəyir. Süfrəmin başında. Bir tərəf cənub zonasıdır, yəni valideynlərim cənub zonasıdır, amma şəhərdə yaşayıblar, şəhərdə, biz şəhərdə doğulmuşuq, amma fərqi nədir? Bütün Azərbaycanın hər bir bölgəsinin şah yeməkləri var. Badımcan, biber, ləvəngisi. Bəli, şah yeməkləri var. Cənub tərəfdə də ləvəngi şah yeməyi sayılır. Şah plovumuz, plovun 101 növü var. Ən önəmlisi şah plovdur da. Şah plovu da hər adam pişirə bilir. Canım, sizin doğum gününüz nə vaxtdır? Xahiş eləyirəm, xanımdan yaş soruşmayasın. Doğum günü soruşmayasın, yaş soruşmayasın. İyunun 18-i. Bəli, belə deyək. Problem deyil, mən bu sahədə problem deyil. İyunun 18-i. Prava xanımın doğum günü nə vaxtdır? Aprel 25-i. Mikrofona danışaq, Səhmət olmaz. Yoxdur. Mikrofon çıxardırlar, xəbərim. Aprelin 25-i. Aprelin 25-i. Sizin bacardığınız yemək nədir bəs? Yaxşı pişirəcəyiniz. Əslində, Qasım, mənim yaxşı pişəyəcəm yeməklə hamısı güzəldir. Mən onu Xudamanı mətbəxtə təsəvvür edə bilmirəm. Elə biləm ki, yemək pişirə bilmirəm. Mən elə gəlir. Pişirə bilirsən Xudamanı. Bəs niyə pişirəm? Xudaman işdə aparıcıdır, evində xanım. Bəli, bəli, bəli. Hamımız. Süb tezlənən Dünya TV-dəsən, gecə Dünya TV bağlanana qədər. Mən deyim də, sizə. Açarı ondadır. Bəlkə Dünya TV-də pişirib aparsan evə? Yox, mən axşamdan hazırlayıram. Uşaqlar evdə olanda deyirəm ki, artıq istəyirlər, yeyirlər. Çox vaxtı belə. Nəyi yaxşı pişirə bilir? Bax, ən qəşəng pişirdiyim yemək doğradım. Açdı. Kartoflu zaten. Doğan mən də pişirəm. Nə buludum, buludum. Sizi elə gəlir. Valla. Sizi elə gəlir, xeyr. Mənim anam, Allah can sağ olur. Biz uşaqlarımız öz işləri görəndə oxlovu salırdı oraya, qazana. Mənə də qoyurdu başına, deyirdi, bula. Buluyurdum, buluyurdum, o ötürmə var da, deyir, çürüyür onda. İbrahim, mənim doğanı bütün Dünya TV-nin əməkdaşları hamısı gözəldir. Mən görməmişəm. Görməmişəm, evi yoxdur. Heç kim görmür, nə tərs Dünya TV-nə? Aha, uşaqlar hamısı yiyib. Yemir. Deyir ikinci mərtəbə görə, birinci mərtəbə heç kim yemir. Eybi yoxdur uşaqlar, siz ki belə elədiniz. Bu, Cəmilə xanım, öpürəm sizin. Sən xüsusi adamlar... Rəhmiyyə, yemirsiniz düzlüyü, halal xoşuz olsun. İkinci mərtəbədə də düz deyirlər. İkinci mərtəbə. Ramiz dayı yiyib, qurban yiyib, hansını çəkib adlarını? Onlar yoxdur burada. Emin yiyib, hamısı yiyib. Qurbandır zəni çəkən, yoxsa bu operatorlarda. Mən gətirmişəm. Vermişəm, indi özləri bilərlər, kim istəyir, bölüblər, yiyiblər. Amma hamı mən doğramın dadına daşıq. Bax, Emin orada nəsə deyil? Emin deyil, mən də görməmişəm. Görsünüz. Qızın üzünə dayandınız, Muzo deyil, mən görməmişəm. Yiyi bitirənlərdəndir bu. Mən sizin yerinizə olsam ki, xanım, gələn ilində 31-i, 2022-də ilk işə gələcəyiniz üçün doğalı gələrəm. Heç bir problem yoxdur. Niyə olmur? Bir banka. Balonla gəlsin, banka var. Hələ sizin yerimiz olsan, bizim burada yeməkxanamız var. Gəl burada özüm buluyaram. Heç bir problem yoxdur. Mənim doğam xüsusi doğadır. Aha, nədir də, nəyə seçilir? Seçilir də. Məsələn? İnşallah... Denən tərifindir, axşama bayram süfrəsini hazırlasınlar. İnşallah yiyərsiz, onda deyərsiz ki... Bəzi yerlərdə doğuya, sən bilirsən, sarımsaq da vururlar. Vururlar, əlbəttə vururlar. Çox tatlı da olur. Heç vaxt Onun tamı hiss olunmur. Hiss olunmur. Yox, yox, olunmur. Az qabdan olunmur. Bəzilərində balaca ətlər dağıtılır. Bu qabdan dadmısınız? Hə, oldu bəyət. Balaca küftə kimi. Noxud bilirdi, amma ətin deyişdi. Qabdan dadmısınız? Qabdan xoşum gəlmədi. Qabdan dadmısınız? Bizim xəbərlərimizin müxbiri.
Cəmilə xanım. Ürəyim Cəmilə konfortdan gəlir. Bayaqdan xoşun gəlmirdi deyəndə. Özü ordadır deyənə görə mən Cəmiləni çox istəyirəm. Biz Cəmilə ilə Dünya TV-nin təməli qurulandan bir yerdə çiyin-çiyinə işləyirik. O vaxtlar Cəmilə belə qara saçlı, buruq saçlı qız idi. Səhər proqramı aparırdı. Nə oldu indi Cəmiləyə? İndi düzdür, indi də gözəldir. Sözünü deyir, amma təbii ki efirə çıxmır. O da indi müəyyən məqam. Gözəllər içində səni mahi para bir dənəsən Gözəllər içində səni mahi para bir dənəsən Gözəllərin gözüsən ünfü qara bir dənəsən Gözəllərin gözüsən ünfü qara bir dənəsən Gül üzlü nazlı sənəmlər düşər qədəmlərinə Sənəmlər düşər qədəmlərinə Bu çeşmi məsli nəql aşikara bir dənəsən Bu çeşmi məsli nəql aşikara bir dənəsən Sən olmasan mən hicran qəli həlak eylər Sən olmasan mən hicran qəmi həlak eylər Şikəstə könlümə yaləmdə çarə bir dənəsən Şikəstə könlümə yaləmdə çarə bir dənəsən Zəmənə əhlinə məhşursan gözəllikdə Allah sizin ömrünüzə ömür qatsın və gəlib bizim proqramımızda iştirak edəsiniz. Çox sağ olun. Buyurun, bir təbrik edin tamaşaçılarımızı bu bayram münasibəti ilə. Mikrofonu yaxın tutun, zəhmət olmasa. Bəli, deməli, mən azərbaycanlıyam. Azərbaycanın arzusu, fikri nədən ibarət olar? Mən istərəm ki, Azərbaycan günü-gündən irəli geçsin. Azərbaycan həmişə bərk geçsin. Şükür Allaha, o alnımızda o utanan fikirlər ki vardı, onlar yoxa çıxdı. Allah cənab prezidentimizə can sağlığı versin. Azərbaycan, mənim işim belədir ki, mən iki Azərbaycanın xanəndəsiyəm. Yəni Güney Azərbaycanda da səni çox sevirlər, bilirik onu. İslamdan tutmuş Sibirə qədər və o cümlədən harda Azərbaycanlı var. Orada sən varsan, çox sağ olun. Və Dünya TV rəhbərin sizləri, müğənnilərimizi, Yusuf Mustafayevi, çəkiliş aparanları hamını təbrik edirəm. Çox sağ olun. Arzum budur ki, Azərbaycan
daha da gözəlləşsin inşallah. Və arzum odur ki, mən zəng vurum sənə ki, Samir, haradasan? Bəs, Yusuf əlim, haradasan? Gedəm Şuşada bir orada bir... Çəkiliş eləyəyim. Çəkiliş eləyəyim. İnşallah. İnşallah. O günlər çox uzaqda deyil, artıq bizim səsimiz Qarabağdan gəlir. Bir daha sizi təbrik edirik və bayramımız mübarək olsun. Hörmətli tamaşaçılarımız, sponsorlarımıza təşəkkürümü bildirmək istəyirəm. İlk olaraq oynaq ağrıları və revmatizm xəstəliyindən əziyyət çəkən insanlarımıza təqdim etmək istəyirəm Artex NF. Artex NF qığırdaq toxumasını qidalandırır, glikozimin, naftalan yağı və xüsusi müalicəvi bitki ekstratları ilə zənginləşmiş unikal vasitədir. Bütün apteklərdə var, hətta zədələnmiş qığırdaq toxumasının bərpasını sürətləndirərək hərəkətliyini rahatlaşdırır. Bütün apteklərdən xəbər alın. Təşəkkürlər. Təşəkkürlərim olacaq Milan VIP Hospitalına. Bilirsiniz ki, Milan VIP Hospitalında həkimlərin qəbuluna 25% tibbi müayinələrə 20% indirimlər var. Bakıda Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1/21-də yerləşir. Təşəkkürlərim olacaq King Məişət Avadanlıqlarına. Sədərək bazarında 19-cu sıranın girişində yerləşən King Məişət Avadanlıqlarında hal-hazırda 40-50% indirimlər var. Fürsətdən istifadə edin və gedin bu indirimlərdən yararlanın. Mənim xüsusi minnətdarlığım olacaq patron tumlarına, patronun Pantera və fantastik çeşidləri artıq supermarketlərin hər birində var. Bayramla əlaqədar olaraq patron məhsullarına xüsusi indirimlər var, marketlərdən xəbər alın. Üçü bir yerdə xalçanı 150 manata təqdim edir Merinos Xalça Dünyası. Bəli, bəli, tüllər, pərdələr 5 manatdan başlayan qiymətlərlə sizə təqdim olunur. Almaq istəyənlər buyursunlar, Sədərəyə gəlsinlər və Sədərəkdə Merinosun toptan satış bazasında mütləq mənada bu alış-verişdən yararlansınlar. Mənim təşəkkürlərim olacaq kimə? Mangalüstü restoranına. Mangalüstü restoranında məhz bu axşam 31 dekabrda çox möhtəşəm bir şou olacaq. Getmək istəyənlər öncədən yerləri bron eləsinlər. Minnətdarlığımı bildirirəm. İstanbul Senator kombilərinə ayda 100-150 manat ödəməklə sizin evinizə pulsuz çatdırıb, pulsuz quraşdırdığımız Senator kombilərindən sizlər də alın istifadə edin. Sponsorlarımızın hər birinə ayrı-ayrılıqda minnətdarlığımızı bildiririk və bir daha səslənirik ki, bayramınız mübarək olsun. Əziz Azərbaycan xalqım, Azərbaycan millətim, sizin hər birinizi qarşıdan gələn yeni il münasibəti ilə və eyni zamanda dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə səmimi qəlbdən təbrik eləyirəm. Mənə verilən fürsətdən istifadə eləyərək, mən bugün gözəl gündə, gözəl gün ona görə deyirəm ki, biz artıq yeni ilə, yeni uğurlarla, yeni qələbələrlə, əsrim mən deyərdim qələbəsi ilə qədəm qoyuruq. Çünki 30 ilə yaxın idi ki, yağı düşmənlərin əlində olan torpaqlarımızı artıq biz Ali Baş Komandanımızın rəhbərliyi altında, müzəffər ordumuzun qeyrəti ilə, qeyrətli oğullarımızın qeyrəti ilə azad elədik. Azadlığına qovuşdu bizim torpaqlarımız. Yəni, bir azad nəfəs alalı artıq biz yeni ilə qədəm qoyuruq. Bu münasibətlə mən Ali Baş Komandanımızı, İlham Əliyev cənablarını, onun gözəl xanımı, Mehriban xanımı, bütün müzəffər ordumuzu, generallarından tutmuş sıravi əskərlərinə qədər hər birini, xalqımızı, dövlətimizi, millətimizi, ölkəmizi, bütün türk dünyamızı, bugün bizə bu ayaqda durmağı hədiyyə edən gözəl evlatlarını, bizim azadlığımız, torpaqlarımızın azadlığı uğrunda pay verən şəhid analarımızı, şəhid atalarımızı, şəhid balalarımızı, gözü yollarda qalan şəhid xanımlarımızı və eyni zamanda Allahın verdiyi nemət olan şirin canlarından, azadlığımız uğrunda, torpaqlarımızın xain düşmənlərdən azad olması uğrunda canlarından pay verən qazi oğullarımızı təbrik eləyirəm. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan milləti, yaşasın bizim Ali Baş Komandanımız, yaşasın bizim müzəffər ordumuz, yaşasın bizim tariximiz, keçmişimiz, gələcəyimiz, yaşasın bütün dünya Azərbaycanlıları. Hər birinizi təbrik eləyirəm, hər birinizə xoşbəxtlik, sağlamlıq, gözəllik dolu günlər arzu eləyirəm. Arzu eləyirəm ki,
Üzümüzə gələn yeni ildə bir daha heç bir ailəyə gözyaşı qismət olmasın. Heç bir kəs sevdiyindən ayrı düşməsin, gözü yolda qalmasın. Qoy 2022-ci il bizim üzümüzə daha uğurlarla gəlsin, daha gözəl nailiyyətlərlə gəlsin. Yaşasın xalqımız, yaşasın millətimiz, yaşasın dövlətimiz. Var olsun Türk dünyamız. Bizim ailəmiz, nəslimiz tanınan bir nəsildir. Yəni köklərimiz tanınan bir kökdür. Yəni bizdə pul önəmli deyil. Nətər oldu Cəmilənin qohumu oldu. Mən Cəmiləni nəyə görəm? Deyir anasına bax qızını al. Bilirsiniz də mənim verişim sosial verişdir. Bir dəqiqə. Sosial verişdir. Hər dəfə də efirdə bar-bar bağırıram ki, ay gəlinlər, yerinizi bilin. Mən də öz yerimi bilirəm, mən də bir evin gəlinliyəm. Mən bilirəm ki, Cəmilə xanımın böyütdüyü qız öz yerini biləcək. Bəli. Birinci kim alır sizi? Zavruma. Sınavlı yaş var. Yaş soruşma. Yaş soruşma da. İndidən göbək kəsdi eləyib də. Savadlı qız olacaq. İnşallah bilirəm. Toyuna gələk, nə deyir? Gözəl qız olacaq. Toyunu Samir aparar. Ondan əlavə, anası ona elə tərbiyə verəcək, özü necədirsə, onun qızı da elə olacaq. Düzlü qudaşa. Vəssalam. İnşallah Allah bütün subaylarımıza gözəl yerlər bəxtiyar etsin. Amin. Mənim də oğlum böyükdür, Xuraman da iki subay balası var. Mehriban gələr necə yaşar Mehriban? 10 yaş birindədir, 8-də birindədir. Mənim də 2 subay oğlum var. Hə, bizimki də balacadır. Balacadır. Məndə də 8, 11, 12-yə keçir. Allah bizə qismət eləsin. Bu yaxınlarda Mehriban xanımın Aynen 6-sı. Oğlumun deməli noyabrın 16-sı. Müsəlman elədik, toyunda iştirak elədik. Kiçik toy oldu. Hə, kiçik toy oldu. İndi inşallah böyük toy da olacaq. İnşallah. Böyüyün oğlandır da, hə Mehriban? Qız. Qızdır böyüyün. Ay maşallah olsun. Həm qızımın yubileyi idi, 10 yaşı olurdu, həm də oğlanın kiçik toy. Kiçik toy. Kiçik toy. İbrahim, səndə uşaqlar neçə yaşı var? 2 oğuldur. Oğlanlar. Allah saxlasın. Futbolçular yetişdirir. Bəli, biz istədim mən deyim, biz futbol komandası yetişdirir. İki oğul evladım. 6 yaş birindədir, 5 yaş birindədir. 6 birindədir. Birinin toyuna mən gəlmişəm. Yanvarın 11-i, ikisinin toyudur da sən. Hə, ikisinin toyudur. Ayrılmışdım ki, oğlanım. Allah saxlasın. Yanvarın 11-i mənim oğlumun 6 yaşında olmaz. Oğlaq bürcüdür, atasına oxşuyur. İkisi də oğlaq bürcüdür. Biri şir bürcüdür. Hə, biri şirin, biri oğlan. İbrahim, istəyirsən qızın da olsun, növbəti uşaqlar da olsun, yoxsa ondan kifayətlənir? Allahın verdiyi pay nəticə o da olacaq. Nə, o da olacaq. Hələ ki, bunları böyüdüm, bunlarla çətin yola gəyirəm. Aha. İkən istəyərdin ki, qızın olsun. Çox istəyər. Gəlini qızı kim olacaq inşallah? 8 ildən sonra Allah 2 dənə oğul verib, buna da çox şükür edirəm. Bilirəm ki, evimdə oğul uşağı böyüyür, əsgər böyüyür. Yəni, bununla mən qürur duyuram. Qızı verən Allaha da qurban olur. Bəli. Oğul qız əsas odur ki, sağlam olsun. Gəlin doğrudan da bax içimizdə hər birimiz dua eləyək. O hansı ki evlərdə uşaq yoxdur, o evlərdən körpə qırmızısının səsi gəlmir. Onlara arzu olaraq arzulayaq ki, onların hamısının evindən körpə qırmızısının səsi gəlsin. Amin. Hər birinin o həsrəti bitsin. Çünki övladsızlıq çox pis bir şeydir. Övladı olmayan kəslərə də burdan deyirəm. Onu yaşayanlar bilir. Yaşayanlar bilir, bəli. Allah hər birinizin evinə körpə sevinci, körpə gülüşü qismət eləsin. Amin inşallah. Uşaqlar, yekunlaşırıq artıq. Çünki hacam. Hədiyəni verirsən, sonra verəcəm. Orada mən bəyəndiyim nəsə hədiyələr var Kingdən. İbrahim. Sənə qurbandır. Sənə söz verəcəm onu hədiyə. İbrahim verməyəcək. Veriliş bitəndən sonra hədiyəni alacaq. İbrahim, sonda nə deyirsən tamaşaçılarımıza? Bir-bir təbrik eləyin və artıq yekunlaşırıq. Hə, Samir, çox sağ ol bu gün. Dəvətinə görə təşəkkür edirəm. Maraqlı veriliş oldu. Və tamaşaçılarımızın da bayramını təbrik edirəm. İnşallah ki, gələn ildə qarşınıza qoyduğunuz bütün məqsədlərə çatasınız, arzularınıza çatasınız və hər sabahınız xeyirli açılsın, gecəniz də xeyirlə bilsin inşallah. İnşallah, inşallah. Mən də sənə belə deyim də yeni-yeni sənət uğurları arzulayıram. Yeni-yeni layihələr arzulayıram, yeni-yeni proyektlər arzulayıram. Həmişə öndə ol, həmişə üzdə ol. Mehriban, sən nə deyirsən sonda izləyicilərimizə? Tam səmimi komandasında əziz tamaşaçılarımız ola bilsin ki, Mehriban xanım biraz sizə qəribə gələr ki, axı biz bunu efirdə aparıcı kimi görməmişik, bizim proqramımızın prodüsorudur. Demək olar ki, tam səminin vuran ürəyidir, kollektivimizin də çox istədiyi bir xanımdır. Sənə də işlərində uğurlar arzulayırıq. Təşəkkür edirəm, sağ ol. Mən də bütün Azərbaycan xalqını yeni il münasibəti ilə təbrik edirəm.
hər bir kəsi, hər kəsin yanında yaxşı dostları olsun. Allah hər birimizi pis insanlardan uzaq eləsin. İnsan üçün ən dəyərli olan şey can sağlığıdır. Heç bir sevdiyimizi, heç birimizi canımızla sınağa çəkməsin və bütün hər günümüzə şükr etməyi Allah bizə nəsib qismət eləsin. Bir daha yeni iliniz mübarək olsun. Təşəkkür edirəm, çox sağ olun. Hə, deməli belə, plovumuzu yeyə artıq... Buradan da təbrik edirəm. Bilirəm, indi sözü verirəm sizə də. Elə, Könül, sən tamaşaçılarımızı sonda təbrik elə bir daha. Mən də təbrik edirəm hər birinizi, bizi izləyən televiziya tamaşaçılarını. Bugün həmrəlik günüdür. Həmrəlik gününün qığılcımları 1989-cu ildən başlayıb, 1991-ci ildə artıq bu, belə deyək, bütün dünya Azərbaycanlılarına aid olan bir bayram oldu. 1991-ci il 16 dekabrda Ulu Öndər tərəfindən sərəncam verildi və Dünya Azərbaycanlılarının Həmrəylik günü qeyd olundu. Dünyada Azərbaycanlıların sayı çoxdur. Ən önəmlisi odur ki, biz öz bir olmağımızı, güclü olmağımızı biz bütün dünyaya göstərdik. 44 günlük müharibə də sonu zəfərlə bitdi. Bu da bizim birliyimizin nəticəsidir. Təbii ki, aparılan siyasətin nəticəsidir. Bayramımız mübarək olsun. Şükürlər olsun Allaha ki, artıq Qarabağımızı əldə etmişik. Geriyə qayıdıb Qarabağımız işğaldan azad olunub. İnşallah elə hamımız bir komanda olaraq Dünya Televiziyasının bu aparıcı qüvvələri inşallah Qarabağda, Şuşada qəşək bir veriliş çəkərik. Hansı bir bayramı qeyd edərik. Bayramımız, bayramımız mübarək olsun. Təşəkkürlər, xoşluyur əzizim. Evində bizə gözəl süfrə açdı. Allahın verdiyi ruzi bərəkətdir. Nə olur olsun onu sevgi ilə, gülər üzlə bizə təqdim etdiyinə görə sənə təşəkkür edirəm. Və mən öncə, və bir də təşəkkürüm var, bizə bu şəraiti yaradan rəhbərlərimizə təşəkkür edirik ki, bax, bizi bir araya gətirib, bu cür mehriban kollektiv yaradılıb və buna görə mən təşəkkür edirəm və rəhbərlərimizin bayramını təbrik edirəm. Bütün yaradıcı heyətimizin təbrik edirəm, çünki onları biz görürük, bizi də televiziyada bizi minlərlə izləyən izləyəcəyimiz görür. Hər birinin bayramını təbrik edirəm, valideynlərinin, doğmalarının və sonda demək istərdim ki, biz 2021-ci ildən ayrılırıq. Ağrımız, acımız, giləyimiz oldu. Onu unudaq, amma 2022-ci ilə gözəl arzularımızla, diləklərimizlə qədəm qoyaq. Hər birimizin bayramımız mübarək olsun. Təşəkkür edirik. Tövrə yaparcısıdır. Belə hörmətli istəkli Tam Səmminin tamaşaçılara bir daha bütün dünyada yaşayan Azərbaycanlılarımıza səslənirik. Bayramımız mübarək!